Salam, hər vaxtınız xeyir bir daha. Bugün yine Ələddin müəllimin kitabından təzə bir sual həllinə birlikdə baxmağa nəzərdə tutmuşuq. Deməli, verilib bizə 4 modulda sinus x üstə gəlirsə 2 kosinus x bərabərdir isə müəllimləri və şagirdləri yararlı trigonometrik tənlik. Deməli, bu sualda bizdə istəyir 0-2 parsasında bu tənliyin neçə kökü var. Başlayaq həllə. Deməli, 4 sinus x üstə gəlməsin, 2 vurulsun. Bu kosinusun sinus, kosinus x'in sinusdan ifadəsi 1 çıxılsın 2 sinus kvadratı x'dir. Bərabərdir nəyə isə. Biz bilirik ki, modul a'nın kvadratı hələ bərabərdir nəyə? A'nın kvadratına. Ona görə biz sinus x'ə bir t desək, sinus x bərabər t desək, almış oluruq 4t, üzərinə gəlib 2 çıxılsın 4t'nin kvadratı bərabərdir nəyə? 3x. Keçirsək bunları sağ tərəfə, 4t kvadratı çıxılsın 4t üzərinə gəlib bərabərdir 0 almış oluruq. Və bu gördüyümüz kimi müxtəsər bölmə düsturudur. 0 alırıq t bərabərdir nəyə? 2'lərdə. Gətirib yazsaq yerinə, modulda sinus x bərabərdir 2'də 1. Modul tənliyi həll etmək üçün bunu 2 üsulla həll etmək olur. Bir ayrı-ayrı tapıb kəşfəsini tapmaqla, bir də ən əlverişlisi yenə bu xassələrdən istifadə etməklə. Kvadratı yüksəltsək hər tərəfə. Sinus kvadratı x bərabərdir 4'də 1 almış oluruq və dərəcə azaltmaqla 1 çıxılsın kosinus 2x bölünsün 2 bərabərdir 4'də 1 və beləcə alırıq buradan kosinus 2x'imiz bərabərdir 2'də 1'ə. Kosinus 2x 2'də 1 isə alırıq 2x bərabərdir. Kosinus 2'də 1'i harada alır? Pi bölü 3'də üstə gəlinsin 360k. Hər tərəfini 2'yə bölsək 62'yə böləndə 30, üstə gəlinsin 180k almış olur. Ayrı-ayrı kökləri qeyd edəsəm x1 bərabərdir mənfi 30 üstə gəlinsin 180k. Ayrı-ayrı qeyd edirəm ki, biz yazanda daha rahat görək kökləri. Bir də 30 üstə gəlinsin 180k. Bizdən bu aralığa daxil olan həlləri istədiyinə görə gördüyümüz kimi birinizdə k yalnız 1 və 2 olanda x'imiz bərabər olur. 1 olanda 150, 2 olanda 330, k'nın yerine 1 yazsam 180 sıfır 30 150, 2 yazanda 360 sıfır 30 330. İkinizde de baksaq k burada yalnız 0 ve 1 olanda alır. K'nın yerine 0 yazsam x'imiz 30, k'nın yerine 1 yazsam x'imiz olacaq 210 derece. Böylece 4 kökü almış oluruq. Səmin istəyirsə toplamaq, sayın istəyirsə isə köklü 4 kökdən istəyirəm sayın. Bir də sonunda qeyd eləmək istəyirəm. Yanvarın 1-dən MİK qrupu fəaliyyətə başlayır. Əlaqə saxlamaq istəyənlər bu nömrənin WhatsApp ilə əlaqə yarada bilərlər. Deməli, özünə güvənən və yaxud riyaziyyatı yaxşı öyrənmək istəyən bu nömrə ilə mütləq əlaqə saxlasın. Sağ olsun.